Serbiya ordusu Kosova'nın inzibati sərhədinə yaxınlaşıb. Buna səbəb kimi dünəndən Kosova'nın şimalında xüsusi təyinatlarla serblər arasında toqquşmanın baş verməsi və vəziyyətin gərginləşməsi göstərilir. Kosova'nın şimalında Kosova xüsusi təyinatları ilə serblər arasında toqquşma baş verib. Xüsusi təyinatlılar Zvecan rayonundan səs kumbaralarından istifadə edib və atışma səsləri eşidilib. Polis maşını yandırılıb. Kosova'nın bir sıra şəhərlərində yerli hökumət binalarına polisin zirehli maşın kolonları cəlb edilib. Kütləvi informasiya vasitələrində yayılan qeyri-rəsmi məlumata görə hadisə nəticəsində xəsarət alanlar var. Bunun ardınca Serbiya prezidenti Aleksandr Vučić mövcud vəziyyətlə əlaqədar ordunun maksimum hazırlıq vəziyyətinə gətirilməsi barədə göstəriş verib.